Bəlkə də bu dünyanın ən bəxtsiz özüməm. Bəlkə xoşbəxt olmaq üçün beşə toxunur çatmır. Bəzən qibdə edirəm alnımdakı düzümə. Yazıldıqca yazılır, birçə oxunur çatmır. O qədər ruhdan düşüb taqətsiz qalmışam ki, hər gedişdə anladım, gəlişim də yorulub. Nə ömür kimi ömür yaşamışam 5-10 il, nə ölüb gedə bildim boşala bir can yerə. Çəkdiyim nəfəs saxta, yatdığım yuxu deyil. Bir turğay mürgüm var, söküləndə dan yeri. And olsun ürəyində doğulduğuma günə, üzümə yamaq olan gülüşüm də yorulub. Əlin dedikdə oldu, ürəyim nişangahda. Titriyən bir barmaqdan asılı qaldı ömrüm. İtirdim səmtimi də, azdım nalədə, ahda, yığıb sevinç boğçasın, tez yola saldı ömrüm. Halsız görünüşümə baxıb gülmə, ay adam. Haçansa məğrur olan duruşum da yorulub. İçimdəki kədərin sahilidir gözlərim. Diqqətlə baxsan ora, boğularsan. Ay adam, min dəfə çəkərsən intihara sözlərim, min dəfə də yenidən doğularsan. Ay adam, əllərimi uzatsam, bəlkə də çatar sənə. Bir addımlıq yol qalır, yerişimsə yorulub.